Ötən gecə Ukrayna səmasında İran istehsalı olan 6 PUA məhv edilib. Muğan TV RBK Ukrayna istinadən xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin hərbi hava qüvvələrindən bildirilib. Qeyd edilib ki, daha əvvəl Rusiya ordusunun İran PUA-ları ilə Ukraynaya hücum etdiyinə dair məlumatlar da yayılmışdı. Xatırladaq ki, The Washington Post nəşri artıq avqust ayında Rusiyanın İrandan dronların ilk partiyasını aldığını yazmışdı. Sentyabrda Ukrayna Hərbi Hava Qüvvələrinin sözçüsü Yuri Ignat, Rusiyalıların Ukraynaya qarşı müharibədə İran PUA-sından istifadə etdiyini təsdiqləyib. Bundan sonra Ukrayna Silahlı Qüvvələri dəfələrlə İran istehsalı olan PUA-ları məhv eləyib. Belə ki, sentyabrın 28-nə qədər olan məlumata görə, Ukraynanın hava hücumundan müdafiə qüvvələri artıq 30-a yaxın kamikaze dronu məhv eləyib. Rəsmi Tehran Rusiyaya PUA satdığını təkzib eləyib.